Ənənə boğçasının Ağcabədi səfəri bu həftə də davam eləyir. Təndir çörəyini bütün ətrafı bürüdü. Köç vaxtı yaşananlar ilk dəfə dilə gəldi. Analarımız, nənələrimiz yuxanı yayıb qutarandan sonra fətir pişirirmişlər. Paho, 70 yaşlı gəlin 90 yaşlı qaynanasından giley deyilədi. Nə, bu da qaynanəmdir, qalçanı vermədi. Sən demə, qədim afşar elinin adətləri kimi alətləri də fərqliymiş. Mən bu maşını birinci dəfədir görürəm. Ömrünü yaylaqlarda keçirənlərin qeyri-adi həyatı... O vaxtı qursaqdan bayat sorduk. İndi də evimdə var. Ənənə boğçasında. Şənbə günü 15:15-də Xəzərdə.